Bu etiraz aksiyaları necə bitir-bitsin, fərqi yoxdur. Amma məsələ ondan ibarətdir ki, artıq Ermənistanda kilsəyə qarşı bir hökumətdən söhbət gedir, hakimiyyətdən söhbət gedir. Bir mübarizə başlayıb. Bəli. Onları siyasətdən tamamilə uzaqlaşdırmaq, ayırmaq istəyirlər. Hətta kilsənin vergiyə cəlb olunması ilə bağlı bayaq da vurğuladıq. Parlamentdə deputatların hazırladığı bir layihə var. Konkret mübarizə başlayıb və kilsənin gələcəyini Ermənistanda necə görə bilərik? Mən bir faktı demək istəyirəm ki, o söylədiyiniz mübarizə elə bu Qastanyan hərəkatından əvvəl başlamışdı. Xatirinizdədirsə, Paşinyan elə Erməni Apostol kilsəsini şamları alarkən onlar üçün vergi ödəməməkdə günahlandırmışdı. Yəni, bu elə bu fakt üzərində qurulmuşdu və ondan sonra da inkişaf etməyə başladı. Məsələ burasındadır ki, Erməni Apostol kilsəsi özünü dövlət içində dövlət kimi aparır. Və bugün onun mülkləri var, bugün onun varidatı var, bugün onun büdcəsi var, bugün o vergi ödəyicisi kimi çıxış eləyir, onun gəlir mənbələri var. Yəni, biz baxsaq ki, bütün bunları bu vaxta qədər imkan verilirdi, çünki onlar ən azı dövlətdə oturmaq və hakimiyyəti ələ almaq kimi bir iddia ilə çıxış etmirdilər. Sadəcə olaraq cəmiyyətin mənəvi ideologu kimi çıxış edirdilər. Yəni, biz əgər erməni cəmiyyətinin bu vaxta qədər inkişafına baxsaq, onların birləşdirən, onları cəmiyyət kimi, bir belə deyə, xalq kimi formalaşdıran elementlərdən biri məhz kilsə olubdur. Yəni, onları din ətrafında birləşdirmək çox asan olub. Nəinki Ermənistan daxilində yaşayan erməniləri, eyni zamanda belə deyə, dünya erməniçiliyini də bu ideologiya ətrafında birləşdirmək və idarə etmək çox asan görünürdü. Eyni zamanda bu böyük maliyyə sirkulyasiyasıdır və bundan da çox yaxşı yararlanıblar. Elə bu vaxta qədər Ermənistanda hakimiyyətdə olan qüvvələr olsun, istər Ermənistan xaricində olan qüvvələr olsun. Yəni, əslində bunun belə deyə, çox tərəfli, çox şaxəli təhlil etmək olar ki, niyə görə Ermənistanda kilsə öz varlığını kifayət qədər belə deyə, təsbit edə bilibdir. Amma artıq biz fərqli bir səhnə görürük. Paşinyan hər halda demokratik bir lider kimi özünü təqdim edir və o kilsəni öz hakimiyyətinə belə görünür ki, real təhdid kimi görüb. Ona görə də kilsəyə qarşı tədbirlər görmək və onu bir növ belə deyə, təsir altında saxlamaq üçün hərəkətə keçibdir. Və vergidən yayınma, yəni əsas bundan başlayıblar və Ermənistanın mülki müqabilə fraksiyasına daxil olan, o partiyanın üzvü olan deputatı Sovanar Vardanyan belə bir təkliflə çıxış eləyib ki, onlar deməli, elit partiya olaraq kilsənin vergiyə cəlb olması məsələsini ortaya gətiriblər və bununla bağlı qanun layihəsi hazırlayıblar. Haqlıdırlarmı? Düşünürük, yəni biz bunu Ermənistan əlbəttə ki, parametrlərindən deyirik ki, bəli, haqlıdırlar. Çünki təkcə bir fakt var ki, 2024-cü ildə kilsənin erməni büdcəsinə ödədiyi vergilər təxminən $500,000 çatır. Yəni, bu çox da balaca bir rəqəm deyil. Yəni, onun gəlirləri nə qədər olub ki, bu qədər də vergi verib bir. İkincisi də bu vergilərin şəffaflaşdırılması məsələsi çox vacibdir. Gələcəkdə bu vəsaitlərdən erməni hökumətinə qarşı, Ermənistan hakimiyyətinə qarşı istifadə edilməyəcəkmi? Yəni, bu sual da Paşinyanı təbii ki, düşündürür və onun elit partiyasını, hakimiyyətdə olan partiyasını. Ona görə də onlar artıq hakimiyyətin əlində olan imkanlardan istifadə edərək kilsəyə, belə deyək ki, cəmiyyətdəki mövqeyini göstərmək əzmindədirlər.